Şuşada xeyli sayda silah sursat aşkarlandı. İşğaldan azad edilmiş ərazilərdə partlamamış silah sursatlarının aşkar edilməsi məqsədilə profilaktik tədbirlər davam etdirilir. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bu barədə Daxili İşlər Nazirliyindən məlumat verilib. Məlumata görə, Şuşa rayon polis şöbəsinin əməkdaşlarının və daxili qoşunların hərbi qulluqçularının Dövlət Təhlükəsizliyi Xidmətinin aidiyyatı qurumları ilə birgə keçirdikləri növbəti belə tədbirlər zamanı Şuşa şəhər ərazisindən 1 ədəd pulemyot, 5 ədəd avtomat, 1 ədəd qumbara atan, 31 müxtəlif növ qumbara, 14 ədəd müxtəlif növ mərmi, 18 ədəd avtomat darağı, 2628 ədəd müxtəlif çaplı patron və digər silah sursatlar aşkar edilərək aidiyyatı üzrə təhvil verilib.